Şalom İzrail, herkese salamlar, ben Elvin, yeni videomuzla karşınızdayım. Bu dəfəki videomuzda Növbəti Avroviziya 2022 reaksiya videosudur. Deməli bu dəfə, yəqin ki başa düşdünüz, bəli, İzrailin Avroviziya 2022 manasında birlikdə reaksiya videosu çəkəcəm sizinlə. Bildiyiniz kimi bu il ölkəni Michael Ben David I Am manası ilə təmsil edir. X Factor qalibi oldu. Bildiyiniz kimi böyük bir yoldan keçdilər. Yüzlərlə insan vardı müraciət edənlər, hansı ki onların arasında hətta Azərbaycan və Türk əsilli insanlar da var idi və mənim böyük favoritlərimdən biri idilər. Ona görə yox ki onlar Azərbaycanlı və ya da Türk idilər, amma ümumən çox gözəl səslə sahib insanlar var idi. Onlardan biri də məhz Michael idi. Çünki doğrudan da X Factor'da izləyən biri kimi, yəni hamısını izləməmişəm, amma artisti tanımaq üçün demək olar ki, bütün çıxışlarını izlədim Michael'ın və çox gözəl səsi, gözəl səs rəngi dinlədiyin zaman anlaşılan biri kimi olur. Yəni bilirsən ki, ha, okey, bu Michael'dır. Elə düşünürəm yəni mən. Rəqs bacarıları var, mənə gəlir ki, çox yaxşıdır. Heç də pis deyil, heç də pis alınmır. Səhnəyə çox güzel yaraşır. Və nəhayət ki, X Factor'da qalib olaraq yekunlaşdırdı və ölkəsini təmsil etməyə namizəd oldu. Gəlin onun Avroviziyada səsləndirəcəyi I Am mahnısını dinləyək. Görək, mahnı necədir? Düşünürəm ki, musiqi MP3 versiyasını dinləyən biri kimi deyə bilərəm ki, mahnısı şəxsən mənim X Factor'un finalında olan favoritim deyildi. Mənim səhv etməmsə 3-cü müydü ya da 2-ci müydü? Məni bir qədər təəssüfləndirdi İzrail bu baxımdan. Mən çox istərdim ki, digər biri qalib gəlsin. Amma ümumilikdə mən səhnə çıxışlarını izləməmişəm. Səhnədə nə etdiklərindən tam olaraq xəbərdar deyiləm. İlk dəfə sizinlə birlikdə izləyəcəm. Eləsə gəlin başlayaq. Michael Ben David I Am 901 min insan tərəfindən izlənilib artıq. Əslində elə də çox deyil deyərdim. Ağ bir libasla, ağ bir şalvar və raket. Emosiyaları çox maraqlıdır. Musiqini, mahnını yaşayaraq ifadə edir sanki. You know, bu isə heç bəyənmirəm. Rəqs edir. Və qəşəy görünür sənədə. Bu rəqsi çox qəşəkdir və mənə, ümumiyyətlə belə deyəcəm, mahnı mənə çox, xüsusən də bir hissəsi var sonlara yaxın. Həmin hissə mənə RuPaul Drag Race-in musiqilərini xatırladır, orada lip-sync olan hissələr ki var. Çox bənzəyir o tip mahnılara. Bilmirəm, aranızda Drag Race izləyən olubmu, amma izləyənlər məncə məndən... İzləyənlər məncə məndən razılaşacaqlar. Bu səsini o qədər də bəyənmirəm əslində, bilmirəm. Bilmirəm, mahnı musiqi ümumiyyətlə revamp olunacaq, yoxsa yox. Yəni, yenidən hazırlanacaq mı daha yaxşı bir aranjimanla, çünki bir qədər boşluqlar sanki var. Bu milli instrumentlər, İzrail havası, bu hissəni bəyənirəm. Amma rəqsini, bu hissədəki rəqsini bəyənmirəm bu arada. Yes. Vokal imkanları da oradan da çox yaxşıdır əslində. Və mənim aralı ki, niyə belə bir vokal olan insana daha güclü bir musiqi, daha güclü bir mahnı verilməyib? Çox güzel rəqs edir, səhnəyə yaraşır.
Libas falan her şeyi tutup birbirine. Give it to me now. Sondaki o vuruşu tamamen farklıydı. Düşüncelerimin arkasında kalırım. Aslında müzik olarak beni tanıyanlar bilir. Tam da öyle beğenebileceğim canlılardan biriydi. Yani raksli bir pop musikisiydi. Ama o kadar da beğenmedim şahsen. Mesela ben Chanel ile müqayisə edeceğim. Dinlediğim iki mahnıdan biriydi. Chanel de ritmik raksli bir mahnıydı. Ama orada hem sahneni tam böyle coştururdu, hem musiqi daha qulağa yatımlı, eyni zamanda da yani insan o ritmi, o musiqini hiss edirdi. Ama burada o şeyler çok az baş verir. En çok bu hissini ben şeyde beğendim. Milli musiqiler eşitliyim zaman. Bir de ki başlangıcıydı səhv etmirəmsə, yadımdan çox dans hissəydi. Ümumiyyətlə, yəni çox az hiss olunur o yatımlılıq, o belə içtənlik. Amma ümumi götürdüyüm zaman əslində o qədər də pis deyil. Çünki mən rəyləri və kommentləri oxuduğum zaman əslində o qədər də yaxşı kommentlər görmürdüm. Ümumiyyətlə, top 19 hal-hazırda o qədər də müsbət rəyləri yox idi. Amma düşünürəm ki, not bad. Daha yaxşı edə bilərlər. İsrail'i mən ümumiyyətlə müsabiqədə çox bəyənirəm. Ona görə yox ki, biz qardaş ölkəyik, bir-birimizi sevirik, bağlıyıq. Ümumiyyətlə İsrail'i çox bəyənirəm. Məncə çox maraqlı işləri ərsəyə gətirirlər. Hətta burada indi bir komment gördüm. Azərbaycan yazılıb. Love from Azərbaycan. Leman yazıb. Bir adam yazıb. Leman adlı. Oh wow, amazing. What a wonderful choice. Israel, I am in love with the dance that you to beat. It's unique. Love from Germany. Udaya ki İsrail such a catchy song and amazing performance. Good luck at the Eurovision, Michael. 12 points from Latvia. Oh wow, amazing, what a wonderful choice. Israel, I am in love with a dance. Bu comment ikinci defa var, I'm sorry. Mahnının altındaki komentler okey, beni biraz en azından ilhamlandırdı. Çünkü çok yaxşı rəylər var, mən mənfi rəylər görmədim. Ama ümumi götürdüyüm zaman, yəqin ki məni təsdiqlərsə dediklərimi, o kadar da müsbət deyil mahnı ətrafında rəylər. Nəticədə isə məncə pis bir şey yox idi, pis bir mahnı deyil. Bu ildə nəzərə alsaq ki, mahnıların ümumiyyətlə bir çox, yəni o dərəcə belə şən mahnıları yoxdur. Əslində yaxşı bir finala məncə keçər, keçməyinə. Amma yaxşı bir nəticə əldə edərmi? Məncə o qədər də yox. 15, top 15-dən yuxarı mən şəxsən inanmıram olsun. Amma yenə də heç nə bilmək olmaz. Hər şey səhnədən asılıdır. Ona görə də ən yaxşısı gözləməkdir. İndilik isə məndən bu qədər. Və sonda təbii ki, siz öz fikirlərinizi Michael Ayan mahnısına və eyni zamanda ümumi bizdən istədiyiniz digər reaksiya videoları hansılar ki var. Onları da bizə rəy bölməsində yazmağı unutmursunuz. Eyni zamanda təbii ki kanalımıza abunə olmağı və videomuzu like etməyi unutmayın. Gələn dəfə görüşlərə qədər. Bye!